İrəvanın Ermənistanda KTMT təliminin keçirilməsindən imtina etməsindən nəticə çıxır ki, Paşinyan administrasiyası Türk dünyası və Türkiyəyə tabedir. Yeni Presas Global Infoaza istinadən xəbər verir ki, bunu erməni politolog Stepan Danielyan deyib. Onun sözlərinə görə Rusiyanın zəifləməsindən sonra 2020-ci ildə Türkiyə regiona daxil oldu. Danielyan proseslərin hazırki templə getməsinin Ermənistan ərazisində Türkiyə-İran qarşı durmasına, hətta müharibəsinə gətirib çıxaracağını söyləyib. Hakimiyyət ya müqavimət göstərməli, ya müttəfiq tapmalı, ya da təslim olmalıdır. Onlar Türkiyəyə təslim olub. Türk proqramına daxil olurlar. Hansı ki, bu da özündə Qərb proqramını ehtiva edir. Bu proqrama əsasən Rusiya regionundan sıxışdırılmalıdır. Proqram həmçinin İrana qarşıdır.